ağrılarında heç bir narahatçılığınız olmasa belə profilaktik məqsədilə istifadə etməyiniz tövsiyə olunur. Su götürürük və bu formadadır kalsium. Görürsünüz, bu formadadır. Paraşok şəklindədir. Açıb sizə içində göstərəcəm. Kofi dadındadır. Çox gözəl dadı var. Mən də onu açım. Baxın dostlar. Bu formadadır. Bu formada suya qarışdırırıq bunu. Baxın, toz şəklindədir. Rəngini göstərdim sizə. Kofi rəngindədir. Rahat şəkildə hər kəs istifadə edə bilər. Çox faydalıdır. Həm uşaqlarınız əgər bunu belə suya qarışdırıb içə bilmirsə, uşaq kalsiumlarımız eyni bu formadadır, paket formasındadır. Onu uşaqlara vermək üçün yoğurta da qarışdırıb verə bilərsiniz. Özünüz də əgər belə suya qarışdırıb içə bilmirsinizsə, hər hansı bir yoğurtda içinə qarışdırıb toz şəklində qarışdırıb içə bilərsiniz. Sümük oynaq problemlərində, disk yırtığında, fəqərası disk yırtığında, bütün orqanların fəaliyyətində çox gözəl köməklik göstərir. Görürsünüz dostlar, bu formadadır. Mən bunu